Salam dəyərli izləyicilər, bugün sizlərlə əsil gəncə doğası resepti paylaşacağım. Bunun üçün bizə lazım olan ərzaqlar 1 balon qatıq, 2 ədəd yumurta, 1 stəkandan bir az az qaynanmış düyü və yuyulub, doğranıb. Doğrandıqdan sonra belə yuyulan xırda-xırda göylərimizdir. Göyərləri aşağıda qeyd edəcəm hansılardır. İlk əvvəl qatığımızın içərisində 2 ədəd yumurtamızı sındırıb yaxşıca qarışdırırıq. Qatığımız yaxşıca açıldıqdan sonra qazın üzərində bişməyə qoyuruq. Kənarda isə südüm də bişib. Südü daha sonra soyduqdan sonra doğamızı əlavə edəcəm. Bugün həyətə çox qəşəng kənddən qatıq süd gətirmişdilər. Ona görə aldım hamısından. Doğamız qaynara düşdükdən sonra üzərinə doğradığımız göyləri əlavə etməyə başlayırıq. Qarışdıra-qarışdıra əlavə edirik. Hər ehtimala qarşı çürüməsin. Göylərimiz bişdikdən sonra üzərinə kənarda bişirdiyimiz düyüdən əlavə etməyə başlayırıq. Amma yenə də əlimizi saxlamırıq. Qarışdıra-qarışdıra düyünü də əlavə edirik. Gördük ki, doğamız qaynayır. Artıq altını söndürürük. Çünki göy bişmişdi, düyü bişmişdi. Doğa yenə həmçinin qaynadı, bəs edir. Bir öncəki videomda çoxları doğamı mənfi rəylər yazıb ki, doğaya su vurulmur, un vurulmur. Hər bir yeməyin bişirilmə qaydası onun zonasından, nə bilim, hər evin öz qaydasından asılıdır. Ona görə mən bu Gəncə doğasında paylaşdım ki, yəni mənim bacardığım o deyil. Sadəcə olaraq bizim evdə bişən odur. Bizim əvvəldən gördüyümüz üsul o üsuldur. Doğamız altın söndürməyimizə baxmayaraq, qarışdırmağı kəsməyək, bir 5 dəqiqə daha qarışdıraq, ondan sonra yenə də qaşığı yerə qoyub rahat-rahat gedib oturmayaq, çünki bu çürüməyə çox meyilli doğadır. Gedib gəlib ara sıra bu cür qarışdırıb buxarını çıxartmaq lazımdır ki, biraz soysun. Soyduqdan sonra duzunu, mən burada çəkməyi unutmuşam, südünü əlavə edirik, qeyd edəm, tam soyduqdan sonra südünü əlavə edirik. Gördüyü kimi əsl Gəncə doğası belə olur. Yeyib hazırlayan hər kəsə nuş olsun. Videolarımı bəyənirsinizsə də kanalıma abunə olub like atmağı unutmayın.